Milletvekili Ali Məsimli Milli Məclisə əmək pensiyaları haqqında qanuna dəyişikliklərin müzakirə zamanı iki vacib təkliflə çıxış edib. Əmək pensiyaları haqqında qanuna dəyişikliklərdə 5 və daha çox uşaq dünyaya gətirib böyüdən qadınlar, eyni zamanda 5 və daha çox uşağı qeyyumluğa götürən atalar, yaxud 5 və daha artıq uşağı ana vəfat edərsə yaxud boşanarsa, saxlayan atalar güzəşli şərtlərlə pensiyaya çıxmaq hüququ əldə edirlər. Milletvekili bildirib ki, bu dəyişiklikdə həm də nəzərə alınmalıdır ki, artıq Azərbaycanda demografik vəziyyət xeyli dəyişib. Ona görə də çox uşaqlı analara yeni yanaşma tələb olunur. Çünki ölkəmizdə ailələrin əksəriyyəti 1-2 uşaq olan ailələrdir. 5-dən çox uşaq olan ailələr isə çox azdır. Ona görə də milletvekili çox uşaqlı ana anlayışına yenidən baxılmasını və qanunvericilikdə müvafiq dəyişiklik edib, 3 və daha çox uşağı olan analara çox uşaqlı ana statusu verilməsini təklif etməklə bildirib ki, pensiya güzəşti 3 və daha çox uşağı olan analara şamil edilməlidir. Əli Məsiminin irəli sürdüyü ikinci təklifdə mühüm aktuallıq kəsb edir. Milletvekili bildirib ki, 1990-cı ildən bu yana keçən 30 ildən artıq bir dövr ərzində Azərbaycanda orta ömür uzunluğu 2 yaş, o cümlədən kişilər üçün 3 yaş, qadınlar üçün 1,7 yaş artdığı halda pensiya yaşı kişilər üçün 5 yaş, qadınlar üçün isə 7 yaş artıb və bu artım qadınlarda 10 yaşa çatana dək davam edəcək. Azərbaycanda orta ömür uzunluğu aşağı və pensiya yaşı isə yuxarıdır. Pensiya yaşının artması nəticəsində əgər əvvəllər yaşa görə pensiya alanların sayı artırdısa, son 10 ildə 10% yaxın azalıb və 716 min nəfərə enib ki, bu da 1994-cü ilin səviyyəsindən də aşağı bir göstəricidir. Milletvekili əlavə edib ki, pensiya yaşı müəyyənləşəndə orta ömür uzunluğu göstəricisi ilə yanaşı, sağlam ömür uzunluğu göstəricisi də nəzərə almalıdır. Belə ki, 2013-cü ildən bu yana sağlam ömür uzunluğu qadınlarda 67,7 yaşdan 67,2 yaşa, kişilər üçün isə 62,9 yaşdan 60,9 yaşa enib. Əli Məsimli səsləndirdiyi rəqəmlərdən EZ-də orta ömür uzunluğu və digər göstəricilərə görə bizə daha yaxın olan MDB ölkələrində pensiya yaşının orta səviyyəsindən çıxış edərək, Azərbaycanda pensiya yaşının kişilər və qadınlar üçün 65 yaşa çatdırılmasını düzgün hesab etməyib və bildirib ki, hazırki reallıqlar şəraitində ölkəmizdə pensiya yaşının kişilər üçün 63, qadınlar üçün isə 60 yaşa həddində olması daha məqbul variantdır. Milletvekili xüsusi vurğulayıb ki, pensiya sahəsindəki bu cür həlli vacib olan problemlərin çözülməsində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə yanaşı hökumətin də yaxından iştirakı çox vacibdir. Pensiyaçılara verilən bir dəfəlik maddi yardımlar gələcəkdə pensiyanın tərkibində hesablanacaq. Kamil Qutaz xəbər verir ki, bunu Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədr müavini Zəkiyə Mirzayev sosial saytda deyib. O bildirib ki, qulluq stajına görə əlavələrlə pensiya təyin edilən şəxslərə gələcəkdə veriləcək artımlar yeni qaydada hesablanacaq. Hərbçilərin isə məbləğində vəzifə maaşı müəyyən məbləği təşkil edir. Ötən ilin sonlarında müvafiq sərəncamla hərbi rütbəli şəxslərin vəzifə maaşlarına 20% məbləğində əlavə edilib. Hesablama göstərir ki, bu da onların əmək pensiyalarının artımının 9,2% məbləğində olması idi. Ancaq yeni sərəncamla olacaq maddi yardım isə 10% təşkil edir. Hətta bu hər kəsin əmək pensiyasının 10% məbləğindədir. Zəkiyə Mirzayev əlavə edib ki, pensiyasının vəzifə maaşlarında artım məfhumu yoxdur. Hərbi qulluqçunun vəzifə maaşında artım ola bilər. Pensiyası olan dövlət qulluqçunun vəzifə maaşı ola bilməz. Vətən müharibəsindən sonra adiyyəti qurumların nümayəndələrindən ibarət komissiya, müharibədə yaralanmış qazilərin əlilliyin qiymətləndirilməsi üçün operativ sənədləşmə işlərini yerinə yetirib. Reportun məlumatına görə, bunu Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin sədri Anar Bayramov deyib. Onun sözlərinə görə yekun mərhələ kimi agentlik müalicə müddəti başa çatmış qazilərin əyani müayinələr əsasında əlilliyinin qiymətləndirilməsini aparıb. 3000 qaziyə əlillik və digər sosial ödənişlər olunub. 44 günlük vətən müharibəsində yaralanaraq əzalarını itirmiş 200 qazinin ümumilikdə 300 müharibə əlinin yüksək texnologiyaları son nəsil protezlə təminatı proqramı uğurla icra edilib. Pensiya təminatı vətəndaşların gələcəkdəki sosial və maddi sığortasını əhatə edir. Odur ki, bu sahədə hər şey ilk növbədə dövlətə bağlıdır. Dövlət gərək elə qanunu, baza və işlək mexanizmi yaratsın ki, vətəndaşların sözgedən sahədə bütün mövcud hüquqları rəvan şəkildə həyata keçirilsin və ortada heç bir əngəl olmasın. Ona görə də pensiya təminatı sahəsindəki qanunlar ildən ilə təkmilləşdirilir. Vaxt aşırı bəzi hüquqi normativ aktlar dəyişdirilir, ləğv olunur və yaxud yeniləri qəbul edilir.
Bunlar müvafiq islahatlara paralel şəkildə həyata keçirilir. Təkcə son illərdə əmək pensiyaları və sosial müavinətlər sayəsində qanunvericilik haqlarına 200-dən çox əlavə və dəyişikliklər edilib, yeni hüquqi normativ sənədlər qəbul olunub. Hazırda əmək pensiyaları haqqında qanunun nəzərdə tutulan dəyişikliklər də bu qabildəndir. Məqsəd yenə əmək pensiyaçıları üçün əlavə imkanlar yaratmaq, bu sahədə vəziyyəti yaxşılaşdırmaq, pensiyaya çıxma şərtlərini yumşaltmaq, şəffaflıq təmin etmək, vətəndaş məmnunluğunu artırmaq və pensiya təminatında sosial sığorta prinsiplərini daha geniş şəkildə tətbiq etməyə nail olmaqdır. Qanuna 43 dəyişiklik nəzərdə tutulur ki, bunlardan təqribən 20 min vətəndaşın xeyir görəcəyi gözlənilir. Ən çox müzakirəyə səbəb olan qadınlar və kişilər üçün pensiyaya çıxmaq yaşı, bir də çox uşaqlı anaların vaxtından əvvəl pensiya hüququ əldə etmə məsələləridir. Hesab edirəm, çox uşaqlı valideynlərin pensiyaya vaxtından əvvəl çıxması və eləcə də kişi və qadınların pensiya yaşının azaldılması ilə bağlı məsələlərə real yanaşmaq lazımdır. Yaşa görə pensiyaya çıxanların sosial sığorta ödənişlərini və digər maliyyə məsələlərini nəzərdən keçirmək xüsusən vacibdir. Ölkəmiz yeni müstəqillik əldə etdiyi dövrlərdə 3 uşaq anasının vaxtından əvvəl, yəni 51 yaşında pensiyaya çıxma hüququ var idi. Sonradan hansı məntiqləsə uşaq sayı 5-ə qaldırıldı. Əhalinin demoqrafik artımından maraqlı olduğumuz halda bu başa düşüləndir, amma stimullaşdırıcı amil kimi effektsiz hesab olunmalıdır. O səbəbdən 5 uşaqlı ailələr hazırda barmaqla sayılacaq qədərdir. Ümumiyyətlə, getdikcə çox uşaqlı ailələrin sayı azalacaq və 5-6 ildən sonra 5 uşaqlı ailəyə bəlkə də rast gəlinməyəcək. Odur ki, qanuna yeni dəyişiklik çərçivəsində qeyd olunan məsələdə uşaq sayının 5-dən 3-ə endirilməsini daha məqsədə uyğun sayıram. Bundan əlavə, layihəyə əsasən anası vəfat etdiyinə və ya anası ilə atasının nikahına xitam verildiyinə, yaxud anası valideynlik hüququndan məhrum edilmiş sağlamlıq imkanları məhdud uşağını növbəti nikah bağlamadan tək başına 8 yaşına da böyüdən ataları da 5 il erkən pensiya hüququnun verilməsi nəzərdə tutulur. Bu isə bir o qədər mübahisə doğurur. O baxımdan ki, evin əsas gəlir mənbəyi kişidirsə, onun vaxtından əvvəl pensiyaya çıxması görəsən hansı əlavə imkanlar yarada bilər? O ki, qaldı pensiya yaşı məsələsinə, burada sığorta pensiya sisteminə diqqət yetirmək vacib sayılır. Bu sistem elə təşkil olunmalıdır ki, əhali yaşa görə pensiya alanda vəsait dövlət büdcəsindən yox, vaxtı ilə ödədiyi sosial ayrımlara əsasən yığılan pensiya kapitalı hesabına ödənsin. Təəssüf ki, Azərbaycanda hələ cəmaatın maaşı istənilən səviyyədə olmadığına görə sosial ayrımlar hesabına yığılan pensiya kapitalı kimsəyə vaxtından əvvəl pensiyaya çıxmağa imkan yaratmır. Pensiya yaşı aşağı salınsa, bu zaman vətəndaşların pensiya ödənişində əsas yük gərək dövlət büdcəsinin üzərinə düşsün. Bu da perspektivsiz məsələdir. Çünki ödədiyimiz sosial ayrımalar pensiya kapitalı kimi yığılır və toxunulmaz sayılır. Amma dövlət büdcəsi hesabına pensiya alsaq, sabah force major hal baş verirsə, bu zaman dövlət üzləşə biləcəyi maliyyə çətinlikləri ucbatından bizim pensiyanı azalda bilər. Dövlət büdcəsi riskli bir şeydir. O, qlobal iqtisadiyyatın, eləcə də ölkə iqtisadiyyatının kənar təsirlərdən necə sığortalanmasına bağlıdır. Biz sığorta pensiya sistemini elə təşkil etməliyik ki, yüksək səviyyədə sosial ayrımalar üzrə istənilən məbləğdə vaxtından əvvəl pensiya kapitalı yığa bilək. Bu zaman qadınların 55, kişilərin isə 60 yaşda pensiyaya çıxması məsələsi də həllini tapa bilər. Amma hələlik ölkə iqtisadiyyatının vəziyyəti, əhalinin aldığı əmək haqqının səviyyəsi buna imkan yaratmır. Ona görə də hazırki pensiya yaşı qadınlar üçün 63, kişilər üçün isə 65-dir. Bu, real vəziyyətin diktəsidir. Qadınlar zərif cinsi nümayəndəsi olduğuna görə hesablama aparıb onların yaş həddini 63 yox, 60 olması barədə qərar qəbul etmək olar. Amma real vəziyyəti hələlik pensiya yaşının aşağı salınmasına imkan yaratmır.